Selamünaleyküm. Bütün dostların hamısını salamlayıram. Hamınızı qələbə münasibətlə təbrik edirəm. Bizim əskərin rəşadəti, igidliyi sayəsində bu oldu. Hamına can sağlığı, şəhid olanlara Allahdan rəhmət diləyirik. Yaralı olanlara isə yaralıları isə Allahdan şəfa diləyirik. Düzdür, bu qələbə münasibəti ilə yəni bütün xalqı təbrik edirik. Bəzi başqa fikirlər də var, ancaq biz onlara girmirik. Mən istərdim bir dünyaya bir nəzər salaq. Yəni bu gedişatı, dünyanın gedişatına bir belə qıraqdan bir nəzər salaq. Biz də burada Kanada'da general gubernator deyilən bir vəzifə var. Kimdir bu general gubernator? Bu general gubernator bildiyimiz kimi Kanada Böyük Britaniya krallığına daxildir, oranın torpağıdır və kraliçanın torpağı hesab olunur. Həmən kraliçanın nümayəndəsi də burada deməli həmən general gubernatordur. General gubernator yəni belə bir böyük səlahiyyəti yoxdur. Kanada çünki parlament respublikasıdır. Burada hökumət başçısı deməli bütün işləri görür. Təxminən 2000-ci illərdə deyərdim, yəni 2002-də, 2003-də, 2000-ci illərdə Kanadanın general qubernatoru Adriana Clarkson idi. Adriana Clarkson özü Kanadalı deyildi. Heç ingilis əsirli də deyildi. Yəni o Tayvan doğumlu idi, ya Hong Kong doğumlu idi. Onun həyat yoldaşı, əri isə yerli Kanadalı idi. Və bu adam həm də yazıcı idi, publisist idi. Adı John Ralston Saul. John Ralston Saul. Bu adam bir konferansda ya simpozium dəqiq yadımda deyil. Bunların birində bir çıxış eləyir və orada belə bir fikir söyləyir. Deyir, dünya xalqı hal-hazırda yer üzündə yaşayan insanlar sülh istəyirlər. Hər bir insan sülh şəraitində yaşamaq istəyir. Lakin biz hansı sülhdən danışa bilərik ki, Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının 5 üzvü silah ticarətində, silah satışında ilk yerləri tutur. Silah satışının, silah istehsalının və satışının 70-80% bunların əlindədir. Nə deməkdir silah satışı? Silah nə üçün istehsal olunur? Hamımız yaxşı bilirik. Hamımız yaxşı bilirik. Və silahlar köhnəldikcə yeniləri ilə əvəz olunmalıdır. Bu köhnələr işlənməlidir. Yəni necə? Yəni nə tər bunları istifadəyə vermək lazımdır? Deməli qaynar nöqtələr olmalıdır. Və bu silahlar vaxtı-vaxtında satılmalıdır. Bundan ötürü bu adamı ciddi tənqid elədilər, buna təpindilər ki, belə olmaz. Belə olmaz. Və biz indi bir də bilirik, yəni bu Təhlükəsizlik Şurasının üzvləri Amerika Birləşmiş Ştatlarıdır, Rusiyadır. Yəni, Sovet İttifaqının varisi kimi Rusiyadır, sonra Çindir, Fransadır və bir də Böyük Britaniyadır. Bu 5 ölkə. Onun üçün tez-tez Erdoğan deyir ki, Recep Tayyip Erdoğan deyir ki, dünya 5-dən böyüdür. O 5-lə razılaşmır. Başqa ölkələr də bura deyir, daxil olmalıdır. Və bildiyimiz kimi bu çoxsunlu, yəni
keçmişə nəzər salanda şahidi oluruq ki, bir çox müharibələrin başlayan da, məsəl üçün, əksəriyyət hələ bu 5 ölkədən olan ölkələrdir. Yəni, Hitler kimdir? Məsəl üçün, Hristiyan, bu Almaniyadan, Stalin, Macudun, şimdi Mussolini İtalya'dan, Bush Amerika'dan, Birinci Dünya Müharibəsi başlayanda başladı 17 milyon insan qətlə yetirildi. Stalin 20 milyon insanı, yəni Stalinin dövründə həyatını qeybetdi. Mussolini 400 min, Bush yarım milyon, İkinci Dünya Müharibəsində 60 milyon insan həlak oldu. Atomlu bombanı Nagasakiyə kim attı? 200 min insan orada. Vietnam müharibəsi 5 milyon, Bosniya müharibəsi 5 milyon insan qətlə yetirildi. Biz son zamanlar, son dövrlər, bir çox illərdir ki, biz müşahidə edirik. Müşahidə edirik nəyi? Ki, bu Asiya ölkələri, Asiyanın aparıcı ölkələri, xüsusilə də yəni Çindir, Yaponiyadır, Cənubi Koreyadır, Singapur misal üçün, yəni İndoneziya, əksər də biz Çin, Yaponiya, yəni Cənubi Koreya, bunlar heç bir münaqişəyə, dünyada gedən müharibələrə, münaqişələrə, çəkişmələrə qatışmırlar. Bunlar yalnız-yalnız ticarətlə başqa ölkələrə nüfuz edirlər. Heç də işğalçılıq siyasəti yürütmürlər. Bunların içində Yaponiya idi bu cür siyasət yürüdən. O da 45-ci ildə darmadağın oldu Sovet ordusu tərəfindən bir neçə gün ərzində. Və ondan sonra onlar çox ciddi nəticə çıxartdılar. Çox ciddi nəticə çıxartdılar bundan, bu məqlubiyyətdən. Və onlar indi də deyirlər ki, bu məqlubiyyət bizə dərs oldu və bizim inkişafımıza səbəb oldu. İnkişafa səbəb oldu. Çünki biz bildik ki, öz təsərrüfatımızdan, öz iç problemlərimizi həll eləməklə biz inkişaf edə bilərik, biz üstünlüyə nail ola bilərik. Və indi də doğrudan da hamımız şahidiyik. Yaponların maşınları, dünyanın hər yerində Yapon maşınları, hər böyük, böyük deməli, saydadır, hər yerdə çoxdur. Tələbat var o maşınlara, ciddi tələbat var. Böyük uğurdur, çox böyük uğurdur. Yəni, svetoforda 10 dənə maşın deyansa, hesab eləsən, hələ burada Kanada'da az 6-7 Yapon maşınıdır. Gör, neçə dənə onların markaları var ki, onların markaları üstündür. Hələ eyni zamanda bazara girib, yəni maşın, elə maşından danışsa, mən elə bir maşını götürürəm. Yəni, Cənubi Koreyanın maşınları, Çindəki daha bütün dünyanı, bazarlarını fəth edib, hamı, yəni deyir, bu dəqiqə deyir, bu Chinatown deyirlər, yəni hər bir şəhərdə Chinatown, yəni Kitayların, bu Çinlilərin alver elədiyi yer, o dükanlar, onlar bir yerə cəmləşirlər, ona Chinatown, yəni Çin şəhərci deyirlər. Və özünə hörmət edən hər bir şəhərdə Chinatown olmalıdır, yəni Çin şəhərciyi olmalıdır. Yəni bu qədər ciddi onlar dünya bazarlarını əllərinə alıblar. Lakin bu tək Allahlı dinlər isə xüsusən də Yahudilik, Xristiyanlıq və Müsəlman isə əsrlərdir öz aralarında çəkişirlər. Üstünlüklərini sübut eləmək istəyirlər, o deyir, mən səndən üstünə, mən səndən qədiməm, nə vaxta qədər. Və hamısı da itkilər, bunlar hamısı itki deməkdir. Bir ortaq məxrəcə gəlmək yoxdur. Baxı, hamısı bu üç din İbrahim Peyğəmbərin, ulu İbrahim Peyğəmbərin övladlarıdır. Ancaq bu çəkişmələrə son qoya bilmirlər. Bunun ancaq ziyanı var, heç bir xeyri yoxdur bunun. Mənə elə gəlir ki,
Mənə gəlir ki, bundan xilas olmaq lazımdır. Bu ən vacibdir. Çünki bizim müqəddəs Quran da xəbər verir ki, Yəcuc-Məcuclar gəlib işğal edəcəklər bütün torpaqları və bütün insanları əsarət altına alacaqlar və dünyaya hökmranlıq edəcəklər. Yəcuc-Məcuclar haqqında Quranın Kəhf surəsində məlumat var. Yəni Kəhf surəsinin 94-cü ayəsində və Ənbiya surəsinin 96-cı ayəsində məlumatlar var. Biz bunun bu məlumatlardan, müqəddəs Quranın məlumatlarından verdiyi xəbərdən bir nəticə çıxarmalıyıq. Tək biz, yəni bu üç din bir nəticə çıxarmalıdır. Kaş eləyirdilər bunu. Sağ olun.